Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən qandallanan Baku Steel Company'nin rəhbəri Rasim Məmmədov son illərdə öldürəcəyindən qorxurmur. Buna görə də həyata zirehli şişələr arxasından baxmağa vərdiş edilmiş. Yayılan və redaksiyamıza daxil olan məlumatlardan belə aydın olur ki, reyder hücumlarla məşğul olan dəstəbaşı Bakıda zirehli maşında gəzib, zirehli pəncərələri olan villada yaşayırmış. İş yerinə belə gizlin gedib gəlməyə, kimsə ilə görüşməməyə çalışırmış. Avtosfer az yazıb ki, bahalı avtomobillərdən ibarət kolleksiyası olan Rasim Məmmədov Almanya'dan qiyməti 1 milyon 200 min dollar olan Mercedes Gelinwagen AMG Incas maşını gətizdirib. Bu maşının özelliği onun zirehli avtomobillər kateqoriyasına aid olmasındadır. Baku Steel Company MMC'nin müşahidə şurasının sədri avtomobilindən az 10 AH784 dövlət qeydiyyat nişanını sifariş edib. Bu nömrə Məmmədov üçün xüsusi məna kəsb edir. Belə ki, dəstəbaşının bahalı avtomobillər kolleksiyasında olan maşınlarının hamısının nömrəsi 784 ilə bitir. A784, AZ784, AH784, YY784, PP784, Rasim Məmmədovun bahalı maşın kolleksiyasındakı avtomobillərdə quraşdırılan dövlət nömrə nişanlarıdır. Rasim Məmmədovun içində gizlənib Bakı küçələrində gəzdiyi zirehli maşının salonu xüsusi işlənmiş dəridəndir. Salonda Apple TV-yə çıxışı olan televizor, nəqliyyat vasitəsində olan sistemlərin səslə idarə olunmasını təmin edən Apple Siri proqramı, müxtəlif içkilərin saxlanması üçün bar və soyuducu, xüsusi hazırlanmış kapitan tipli iki oturacaq quraşdırılır. Oturacaqlarda ayrıca masaj funksiyası var və tamamilə yeni idarəetmə sistemi ilə təchiz edilib. Oturacaqdakı sensorlu pult üzərindən radio, telefon, televizor, işıqlandırma, təhlükəsizlik və təbii ki, oturacağın yataq yerinə çevrilməsi üçün xüsusi düymə var. Avtomobilin iç tərəfi iki hissəyə bölünüb. Sürücü ilə salonda olanların xüsusi zirehli ara kəsmə ayırır. Salonun əsas hissəsinin tavanı günəş işığını imitasiya edən işıqlandırma sistemi ilə təchiz olunub. İstehsalçı bəyan edir ki, bu sərnişinlərin yorğunluğunu azaltmağa, ümumi əhval ruhiyyəsini qaldırmağa kömək edən yeni hallardan biridir. Avtomobil çox yüksək keyfiyyətli akustika sistemi ilə də təchiz edilib. Ümumilikdə salonda müxtəlif diapazonlu 25 səs gücləndirici sistem var. İstehsalçı nəqliyyat vasitəsinin komfort və dəbdəbə sevənlərin menyusuna uyğun gəldiyini, bununla yanaşı yüksək səviyyəli müdafiə və təhlükəsizlik standartlarına cavab verdiyini də bəyan edir. Balistik şüşələrlə infraqırmızı və bədən istiliyinə reaksiya verən kameraların yaddaşı xüsusi müdafiə olunan serverə yüklənir. Rasim Məmmədovun Baku Steel Company MMC-nin müşahidə şurasının sədri ikən ətrafına dəstə yığmaqla yanaşı zirehli maşına həvəs göstərməsi həvəs deyil. İllərlə başının dəstəsi ilə metallurgiya sahəsində biznesi olan iş adamlarına, sex sahiblərinə qarşı reyder hücumlar edib, hücumların bir çoxunda birbaşa özü başçı olub. İllərlə qurduqları biznesləri gözlərinin önündə reyder hücumu ilə dağıdılan iş adamları Rasim Məmmədovun və başının dəstəsinin qudurğanlıqlarında seyirci kimi qalmaqdan başqa çarələri olmayıb. Hamısının kimliyini bilən sahibkarlar Rasim Məmmədova toxunmasalar da gözlərdəki qəzəb və kini də gizlədə bilməyiblər. Özünə arxayın olmayan Rasim Məmmədov etdiklərinə görə hər gün cavab verməli olacağını, başının dərdə qarışacağını özü üçün təxmin edib. Əks halda Bakının mərkəzində zirehli maşınla gəzmək onun nəyinə gərək olur? Bu hələ harasıdır ki? Öyrənmişik ki, Rasim Məmmədov Bakıda zirehli maşında gəzməklə yanaşı, həbsinə qədər zirehli pəncərələri olan villada yaşayır. Onun köhnə şüşəli bazarın yaxınlığındakı villasının Bakıdakı Ərəbistan səfirliyinin qonşunluğunda yerləşdiyi deyilir. İddia etmir ki, Ərəb şeyxlərinə xas dəbdəbəyə meyillik Rasim Məmmədova qonşularından keçib. Sadəcə adamın reketlikdə cibinə axan haram pullar onu bu cür həyata doğru itələyib. Belə məlumat var ki, Rasim Məmmədov təkcə villanın zirehli pəncərələrinə 3 milyon avroya yaxın pul xərcləyib. İtaliya istehsalı olan pəncərələrin quraşdırılması da ona ucuz başa gəlməyib. Belə pəncərələrin quraşdırılması üçün hər kvadrat metrinə görə 250-350 manat pul hesablanır. Rasim Məmmədovun 3 mərtəbəli villasında isə pəncərə 1 deyil, 2 deyil. Rasim Məmmədovun bu villanın ərazisini də haramçılıqla genişləndirdiyi iddiası var. Villanın alqı-satqısından xəbərdar olan mənbə deyib ki, həmin vaxt qonşuluqda baha bir həyət satılırmış. Sahibinin həyətə qoyduğu qiymət Rasim Məmmədovun xoşuna gəlməyib. Buna görə də onunla mübahisə edib. Rasim Məmmədov villaya köçəndən sonra həyət sahibinin qara günləri başlayıb. Ona göstərilən təzyiqlərə tab gətirməsi Rasim Məmmədovu özündən çıxarıb. Günlərin birində isə Rasim Məmmədov başının dəstəsi ilə qonşunun hasarını uçurdu. Vəziyyətin kritikləşdiyini görən həyət sahibi sonra Rasim Məmmədova güzəştə getməli olub. Hazırda Rasim Məmmədovla bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində istintaq davam edir.
Həyat sahibinin başına gələnlərlə bağlı istintaqa müraciət edib etmədiyi haqda məlumatsızdır. Sosial mediadan da bəlli olur ki, vaxtilə bizneslərini dağıtdığı xeyli sahibkar DTX-yə şikayət edib. Başlanmış cinayət işi üzrə Rasim Məmmədovun 13 milyon 200 min manatı mənimsəmə yolu ilə talaması, 42 milyon manat dəyərində istehsal olunmuş məhsulu israf etməsi, bu əməlləri ilə Baku Steel Company MMC-nin maliyyə ehtiyatlarına və davamlı fəaliyyətinə mühüm ziyan vurması ilə bağlı əsaslı şübhələr var. Rasim Məmmədov Cinayət Məcəlləsinin 308.2, 179.4, 178.3.2 maddələri ilə təqsirləndirilən şəxs qisminə cəlb olunub. Məhkəmə qərarı ilə qarşıdakı 4 ayı istintaq təcridxanasında keçirəcək.